dövlət dilini öyrənirik. Moğesalba bitir, paso meqbur bu meda kalbadoni Leyla. Əziz tamaşaçılar, mən və Rusta xanım sizi salamlayırıq. Vaqcılıb tükəntüs kartuliyeniz qaqotilib. Sizlər üçün gücü dil dərsini davam edirik. Cina qaqotilizə biz çalıb mütkməliyiz pozisiya, subyekti də obyekti. Əvvəlki dərsdə danışan insan pozisiyasının subyekti və obyekti öyrəndik. İndi isə təkrarlayaq. Əxla qavimiyorud. İndi isə təkrarlayaq. Mütkməliyiz pozisiya, subyekti, obyekti. Danışan insan pozisiyası subyekt və obyekt. Viçnob me mas. Mən onu tanıyıram. Magram miçnobs is me. Ancaq o məni tanıyır. Gaviçnob me mas. Mən onu tanıyacağım. Magram gamiçnobs is me. Ancaq o məni tanıyacaq. Viçnobdi me mas. Mən onu tanıyırdım. Miçnobda is me. O məni tanıyırdı. Gaviçani me is. Mən onu tanıdım. Gamiçnos man me. O məni tanısın. Argamiçniya me is. Mən onu tanımırdım. Argauçni var mas me. O məni tanımırdım. Me xayalas viçnob, magram is me armiçnob. Mən xayaləni tanıyıram, ancaq o məni tanımır. Şens mas gaviçnob. Sənin qardaşını tanıyacağım. Dres şenizma gamiçnobs me. Bugün sənin qardaşın məni tanıyacaq. Mi adre viçnobdi Nikos. Da iş hiç miçnobda. Mən əvvəllər Nikonu tanıyırdım və o da məni tanıyırdı. Mi Nino Guşin gaviçani. Mən Ninonu dünən tanıdım. Leyla mez gvaze gamiçno. Leyla məni dənizdə tanıdı. Zalyan minda Nino gaviçno. Çox istəyirəm ki, Nino ilə tanış olam. Nika sunda me gamiçnos. Nika mənimlə tanış olmaq istəyir. Nino argamiçnia. Nino ilə tanış olmamışam. Magram me viçi vinaris. Ancaq bilirəm ki, o kimdir. Nikas mi argauçni var, magram içis vin var. Nika mənimlə tanış deyil, ancaq bilir ki, mən kiməm. Me vek itxəbi mas qaqvetils. Mən ondan dərsi soruşuram. İs mek itxeba me rağaças. O məndən nə isə soruşur. Me gek itxebi şen qaqvetils. Mən səndən dərsi soruşuram. Şen mek itxebi me rağaças. Sən məndən nə isə soruşursan. Esaris axlandeli trois forma. Bu indiki zaman formasıdır. Me şevek itxe mas qaqvetili. Mən ondan dərsi soruşdum. İs şemek itxa me rağaças. O məndən nə isə soruşdu. Me şegek itxe şen qaqvetili. Mən səndən dərsi soruşdum. Şen şemek itxe me rağaça. Sən məndən nə isə soruşdun. Zarsuli dro. Keçmiş zaman forması. Me şevek itxebi mas qaqvetils. Mən ondan dərsi soruşacağam. İs şemek itxeba me rağaças. O məndən nə isə soruşacaq. Me şegek itxebi şen qaqvetils. Mən səndən dərsi soruşacağam. Şen şemek itxebi me rağaças. Sən məndən nə isə soruşacağam. Momavali dro. Gələcək zaman forması. Me bu pasuxeb mas rağaças axla. Mən ona cavab verəcəm nə isə indi. Me bu pasuxeb mas rağaças xval. Mən ona cavab verəcəm nə isə sabah. Me bu pasuxeb mas rağaça guşin. Mən ona dünə nə isə cavab verdim. İs mi pasuxebs me rağaças dğes. O bugün mənə nə isə cavab verəcək. İs mi pasuxebs me rağaças xval. O sabah mənə nə isə cavab verəcək. Man mi pasuxa me rağaça guşin. O dünən mənə nə isə cavab verdi. Me vçukni mas saçukars. Mən ona hədiyə edirəm. Me vaçukeb mas saçukars. Mən ona hədiyə edirəm. Me vaçuke mas saçukari. Mən ona hədiyə etdim. Əxla, ism çuknis me saçukars. O mənə hədiyə edir. İsm açukebs me saçukars. O mənə hədiyə edəcək. Man maçuka me saçukari. O mənə hədiyə etdi. Əxla, me patijeb mas. Mən onu dəvət edirəm. Me dav patijeb mas. Mən onu dəvət edəcəm. Me davpatije is. Mən onu dəvət etdim.
İs me dampatijebs dres. O bugün beni davet edecek. İs me dampatijebs xval. O sabah beni davet edecek. Man me dampatija guşi. O dünen beni davet etti. Man me dam xata. O beni çekti. Man me dammala. O beni gizletti. Man me damca. O beni yandırdım. Me aris pirdapir obyekti. Man aris subyekti. Burada men birbaşa olan obyektir, o ise subyektir. Ekhla sampirianizmna. Man me surati dami khata. O benim şeklimi çekti. Man me igni dami mala. O benim kitabımı gizletti. Man me kheli damtra. O benim elimi yandırdı. Man subyektiya. O subyektir. Surati obyekti, pirdapiri obyekti. Şekil birbaşa olan obyektir. Me iribi obyekti. Men ise tahmin obyektir. Gaitsani, es lamaniya, es elmira. Tanış ol, bu lamandır, bu ise elmira. Çven viçnob tertmanet. Biz birbirimizi tanıyırık. Çven ar viçnob tertmanet. Biz birbirimizi tanımırık. Tu şeydiba gamatsani tkeni megobari. Eğer olarsa sizin dostlarınızla beni tanış edin. Akhla ganvikhilot mokmedebashi sva piris chartva, anu kontakti. İndi ise harekete dahil olan başka bir adamı açıklayak. Bu ise kontaktır. Mokmedebashi sva piris chartva. Harekete başka bir şahsı dahil etmek. Vashenep mesaghs. Men ertikirem. Es ari cheulebrivi forma. Magram vashenebineb me mas saghs. Es aris mokmedebashi sva piris chartva. Men ev tikirem cümlenin adı forması. Men ona ev tikizdirirem. Bu ise cümleye başka bir şahsın dahil etmeyi. Ak subyekti aris me. Obyekti pirdapiri aris saghs da iri bir obyekti mas. Visats vashenebineb saghs. Burada men subyekt. Ev birbaşa ait olan obyekt, ona ise tahmini gösterilen obyekt. Vaşeneb me saghs. Men ev tikirem. Magram vaşenebineb me mas saghs. Men ona ev tikizdirirem. Ak çartuliya sva piri, saghlis aşenebisatis, mas, mushas magalitad. Bura ev tikmek için ustanı dahil etmişik. Vtkvi me simartle. Men hakikati dedim. Magram vatkme vine me nikas simartle. Men nikaya hakikati dedizdirdim. Movit ane me puri. Men çörek getirdim. Movat anine me nikas puri. Men nikaya çörek getirdim. Movikvane me ana. Men ananı getirdim. Movakvanine me lias ana. Men liaya ananı getirdim. Zavikvane me nana. Men nananı apardım. Zavakvanine me dedas nana. Men anama nanayı apardırdım. Zavige me çanta. Men çantanı apardım. Zavagebine me bebiyas çanta. Men neneme çantanı apardırdım. Gavi meore me gakvetili. Men dersleri tekrarladım. Gava meore bine me laşas gakvetili. Men laşaya dersleri tekrarladım. Davitsqe me kitva. Men okumağa başladım. Davatsqebine me Nikos kitva. Men Nikaya ders okutmağa başladım. Gavagzavne me tserili. Men mektup gönderdim. Gavagzavnine me mas tserili. Men ona mektup gönderdim. Kontaktis nişani aris in. Moitana man is. Moitana katsma tsigni. Es cheulebrivi forma. Magram muatanina. Man, mas, is. Katsma, bavş, tsigni. Modi tsavik itkote tan vtargnot. Moitana, man, is. Katsma, tsigni. O, onu getirdi. Kişi, kitabı. Muat anina, man, mas, is. O, ona, onu getirdi. Katsma, bavş, tsigni. Kişi, uşağa kitabı getirdi. Katsma subyektiya, romelits gankarguulebas adzlebs bavshs. Bavshs iribi obyektiya da tsigni pirdapiri obyekti. Daiqira katsma tevzi. Kishi balık tuttu.
Dağcırına kaçma mezobels tevzi. Çi gonşuya balık tutuzdurdu. Aşena mezobelma sahli. Gonşu ev tikti. Aşenebina mezobelma mşenebel sahli. Gonşu ustaya ev tikizdirdi. Gamuatsxo nanan haçapuri. Nana haçapuri pişirdi. Gamuatsxo bina nanam dedamis haçapuri. Nana anasına haçapuri pişirtirdi. Turali simartles arambobda da me vatkmevine. Tural haqiqati demirdi. Men dedizdirdim. Dres dedaçems me mivexmare da sadili gavak etebine. Bugün ben anama kömek ettim ve nahar hazırlattım. Çems mezobes çanta me mivat anine sakılşi. Ben konşumun çantasını eve apartırdım. Nada sarunda da sopelşi casla da me gadavat et ine. Nada kende gitmek istemirdi ama ben derrara getizdirdim. Çem şuils dilit gagvetilebi gava meorebine. Ben öz uşağıma seher dersleri tekrarlattırdım. Me vatvali yereb. Men bakıram. Me vatvali yerebineb. Men bakızdırıram. Me davatvali yereb. Men bakacağım. Me davatvali yerebineb. Men bakızdıracağım. Me davatvali yerebukwe. Men baktım. Me davatvali yerebine. Men bakızdırdım. Minde davatvali yere. İstəyirəm ki baxam. Me mində davatvali yerə bino. Mən istəyirəm ki baxızdıram. Me vale vinəb mas camaz. Mən ona dərman içirdirəm. Maqram is male vinəbs me camaz. O mənə dərman içizdirir. Me davale vinəb mas camaz. Mən ona dərman içizdirəcəm. Me davale vinə mas camali. Mən ona dərman içirtdim. Me vaçerinəb mas davalepas. Men ona tavşırık yazdırıram. İş maçerinebs me davalebas. O mene tavşırık yazdırır. Me vahatvineb mas saqs. Men ona evin şeklini çekizdirir. İş mahatvinebs me saqs. O mene evin şeklini çekizdirir. Amit dğevandel gaqvetilis vasrulebt, momeval şekhvedramde. Bununla da bugünkü dersimiz sona yetti. Xudahafiz, gələn görüşədək.